Gəl adı dillər əzbəri olan Məhəmməd Füzulini daha yaxından tanıyaq. Şairin əsl adı Məhəmməd, atasının adı Süleyman, təxəllüsü Füzuli, nisbəsi Bağdadidir. Kaynaqlarda Molla Məhəmməd Bağdadi kimi təqdim edilir. Doğum tarixi 1494-cü ildir. Vefat tarixi 1556-cı edir. Bu tarix Əhkki Bağdadinin Gülşən-ü Şuəra, yəni şairlər gülşəni təskiləsində Ərbicət hesabı ilə köçdü Füzuli sözlərilə göstərilmişdir. Səfəvilərin hakimiyyəti dövründə Türk divanının bəngü badə əsərlərini yazan Dai şairin həyatında yeni bir mərhələ 1534-cü ildə başlamışdır. Bu zaman İraq Osmanlı imperiyasının tərkibinə daxil edilmişdir. Şairin yaradıcılığında zirvə təşkil edən Leyli və Məcnun poeması bu dövrün məhsuludur. Şairin Fəzili adlı bir oğlunun da olduğu bildirilir. Sələfi Nizami kimi Füzulidə oğluna nəsihət yazmış. Amma Nizami'dən fərqli olaraq bunu poemalarının əvvəlində verməmişdir. Nizami kimi o da saraylardan uzaq gəzmişdir. Və öz əsərləri ilə dövrünün ictimai-siyasi gedişinə təsir göstərmək istəmişdir. Hakim və məmurlara nəsihətlər etmişdir. Fizulinin yaradıcılığına nəzər saldıqda görürük ki, o erkən yaradıcılığa başlamışdır. Bu barədə Fars və Türk divanlarının dibacəsində, yəni girişində, həmçinin bir qıtəsində söz açılmışdır. Həmuz adlanan qıtəsində deyilir ki, "Seyyid-i fesahat ilə sözün tuttu aləmin" Mən Məti etibardam. Tifliz zəbum hansı? Bu xoşumla oldu. Müəddər dimaqlər. Mən nafi vücudda bir qətərə xun hansı? Burada şair yaradıcılığına erkən başladığını, ancaq tez bir zamanda ədəbi mühitdə məşhurlaşdığını qeyd etmişdir. Daesh şair üç dilde yazıp yaratmıştır. Azerbaycan, Fars ve Ereb. İndi Zedli Azerbaycan, Fars ve Ereb dillerinde olan eserlerini təqdim edeyim. Azerbaycan dilinden Türk Divanı, Leyli ve Mecnun'un eserim, Ben Yubade, Hedigetüs Süeda, Şikayetname, Hadisi Erbain bu müəllifin tərcüməsidir. Məktubları, söhbətin əsmar əsəri və qəsidələr divanına daxil olan qəsidələr daxildir. Fars dilində yazdıq əsərlər. Fars divanının Rindü Zahid əsəri, 7 cam əsəri, Səhhat və Mərz əsəri, məktubları Qəsidələr divanına daxil olan 30 qəsidə. Ərəb dilində olan əsərləri, Mədlə ütika dəsəri və qəsidələr divanına daxil olan 12 qəsidə. Qeyd edək ki, şair həm nəzm, həm də nəsrlə yazıb yaratmışdır. Nəzmlə yazdığı əsərləri Türk divanı, Leyli və Məcnun əsəri. Bəngü bədəsəri. Hədis-i Ərbəin, yəni 40 hədis adlı tərcümə əsəri. Fars divanı 7 cam, yəni ikinci adı Saqinama olan əsəri. Qəsidələr divanı, Söhbətül Əsmar poeması. Nəsr əsərləri bunlardır. Şikayətnamə bu əsər Nişancı paşaya məktub da adlanır. Rindü zahid əsəri, Hədiqət-üs-Süyyada, Səhhat və Mərəz, Məktubları, Türk divanının dibacəsi, Ləli və Məcnun poemasının dibacəsi, Mətləül-Etiqad əsəri. Bir də qeyd edək ki, Dani şair bu əsəri ərəbcə yazmışdır. Fizuli yalnız əruz vəznində lirik və epik növlərdə yazıb yaratmışdır. Qeyd edəcəyimiz janrlarda bir-birindən mükəmməl əsərlər yazmışdır. Qəzəl, qəsidə, məsnəvi, qıtə, rübai, mürəbbi, ruhamməs, tərcibənd, tərkibənd Təkmis və Fəlsəfi Traktat. Türk və Fars divanlarının eyni zamanda Leyli və Məcnun poemasının dibaçəsi, yəni müqəddiməsi elmi nəzəri səciyə daşıyır. Füzuli divanının dibaçəsinin bədiiyinə o qədər də əhəmiyyət verməmişdir. Şair şeirdən həm forma gözəlliyi, həm məzmun gözəlliyi, həm də informativlik tələb edirdi. Gəl daim şairin qəsidələrinə nəzər salaq. Füzulinin 90-a yaxın qəsidəsi olmuş. Bu qəsidələrdən ibarət ayrıca bir divan tərtib etmişdir. Qəsidələr divanının dibacəsində qəsidə janrına üstünlük verdiyini, onun Əs's sənət incisi sayıldığını qeyd etmişdir. Burada deyilir ki: Məsnəvi üsulu qəzəl sənəti qazanmış olsa da aləmdə şöhrət. Ancaq bir eybi var. İfratla təfrit nə onda dadı qoymuş, nə bunda ləzzət. Təkdə qəsidədir, hər xeyir işdə. Dilvələr saçaraq sayılır sənət. Bu qəsidələr divanına 3 dildə Azərbaycan, fars, ərəb dilində qəsidə nümunələri daxildir ki, bunların arasında Azərbaycan dilində olan qəsidələr üstünlük təşkil edir. Bunlardan su, gül, xəncər qəsidələri Azərbaycanca yazılmış qəsidələrin nümunəsidir. Onu da qeyd edək ki, Məhəmməd Füzulinin qəsidələrində sələflərindən yəni özündən əvvəlki qəsidə yazarlarından fərqli olaraq daha çox islami şəxsiyyətlər məhkum olunmuşdur. Qitələrin. Dağ şairin qitələrində böyük ictimai fəlsəfi problemlərə toxunulmuşdur. Müəllif qitə janrında yazdığı şeirlərində Hər dəfə konkret şəxsə üz tutmuş ona tövsiyələr vermişdir. Gəlin bir qitəyə nəzər salaq. Ey müəllim, alət-i təzviddir əşrarə elim. Qılma əhli məkrə təəlimin məarif zinhar. Hilə üçün elim təlimin qılam müfsidlərə. Qətli am üçün verir cəlladə tiq abi dar. Burada Füzulinin müəllimə müraciətlə dediyi sözlər bütün dövrlər üçün əhəmiyyətlidir. Bu qıtanın mənası belədir. Ey müəllim, Əbəs yerə məkr əhline elm öyrətmə. Bu ona baş kəsmək üçün iti qılınc verməyə bənzəyir. Füzuli divanında əsas yeri qəzəllər tutur. Bu gəzəllərin əsas mövzusu məhəbbətdir. Onun gəzəllərində təsvir olunan gözəl ilahi səciyə daşıyır. Yerdən üzülmür. Canlı insan duyğuları və yaşantıları ilə əlaqəsini kəsmir. Üç dildə əsərlər yazıb yaratmasına baxmayaraq, dəzəlin Azərbaycan dilində yazılmasına üstünlük vermişdir. Şairə görə bu dildə yazılan qəzəl tez öyrənilər, tez yadda qalar. Qəzəldəki məhşuri dövrân olan oxumaq da, yazmaq da asan ola. Gəl Füzulinin məşhur qəzəllərindən 1-2 beytə nəzər salaq. Bülbülü qəmzədəyəm. Bağu bəharım sensən. Dəhənu qəd dü ruhun qönçədir sərb səmənim. Burada şair özünü qəmli bülbülə sevgilisini baharda çiçəkləmiş bağçıya bənzədir. İkinci misrada məhbubanın ağzı, boyu və üzü bağçadakı qönçəyə, sərvə və yasəmənə bənzədir. Biz burada bənzətmənin Nə dərəcə dəqiqliklə qurulduğunu görürük. Başqa bir qəzəl nümunəsinə nəzər salaq. Çıxma yarım gecələr əğyar tənindən sağın. Sən məhi övcü məlahətsən. Bu nöqsandır sənə. Bu bəitdə şair sevgilisini incəlik zirvəsinin ayı adlandırır və deyir ki, əğyarın tənəsindən özünü qoru. Sən aydan da gözəlsən. Gecələr görünmə. Əgyar səni görüb ayla məbəhs etdiyini sanar. Rüşxənd eləyər. İndi isə gəlin Füzulinin Əqil Yar olsaydı qəzəlini təhlil edək. Qəzəl 8 bəytdən ibarətdir. Məhəbbət mövzusundadır. Əruzun rəmel bəhrindədir. Gəlin qəzəlin bəzi bəytlərinin izahını verək. Mətlə, yəni ilk beytdən başlayaq. Əqli yar olsaydı, tərki eşq yar etməzmidim. İxtiyar olsaydı, rahat ixtiyar etməzmidim. Göründüyü kimi aşiq eşqə düşmüşdür. Aşiq ağlın məsləhətinə qulaq asmadığına görə peşmandır. Mənsuqəsini olan sevgisi ağlını üstələyir. Yəni sevgisi iradəsini əsir etmişdi. Ona qalib gəlmişdi. Əgər ağlın sözünə qulaq assaydı, aşiq rahat ömür sürərdi. Maraqlı beytlərdən biri də budur. Neşə məhrəm elədin şəmi, məni məhrum edib. Mən sənin bəzmində can nəqdin nisan etməzmidim? Aşiq burada deyir ki, Niyə məni özünə yaxın buraxmadın? Məni özünə dost bilsəydin, sənin yolunda canımı qurban verərdim. Burda şair nişə deyəndə əgyarı nəzərdə tutur. Onu balın üstünə qonan zəhərli həşəratə bənzədir. Yar ilə əgyar həmdəm görməyə olsaydı səbir. Tərk qurbət eləyib əzmi diyar etməzmidim şair burada qərbliyə düşməsinin səbəbini açıqlayır aşiq ona görə vətənindən didərgin düşmüşdür ki yarı əğyarla bir yerdə görməyə səbri çatmır məktəb yəni sonuncu bəytdə şair özünə müraciət edir ey füzuli dağı hicran ilə yanmış könlümü Laləzar açsaydı. Seyr-i Laləzar etməzmidim. Aşık Laləzar seyrinə getmir. Çünki orada öz könlü kimi bağrı yanıx lalələri görüb daha da kədərlənəcək. Qəzəldə yalnız 1-ci beytin hər ikin misrasında, digər beyitlərin isə yalnız 2-ci misrasında bədi sualdan istifadə olunmuşdur. İndi isə gəlin Məhəmməd Füzuli yaradıcılığı ilə bağlı tələbə qəbulu üzrə dövlət komissiyasının testlərindən birinə nəzər salaq. Test tapşırığı belədir. Məhəmməd Füzulinin lirik yaradıcılığı ilə bağlı düzgün fikirləri seçin. 1. Klassik şərq şeirinin əsas janrlarından istifadə etmişdir. 2. Lirik şeirlərini 3 dildə yazmışdır. 3. Lirik şeirlərində Nikbin, Uğurlu məhəbbət. Həyatdan kəm almış aşığın sevinci öz əksini tapmışdır. 4. Qəsidələr divanına 90-a yaxın nümunə daxildir. 5. Azərbaycan Türk divanı əsasən qitələrdən ibarətdir. Bu test tapşırığında təbii ki, birinci cavab doğrudur. Çünki bayaq da qeyd etdiyimiz kimi, Füzuli şərq şeirinin əsas janrlarında yazıb yaratmışdır. İkinci cavab da doğrudur. Füzuli 3 dildə Azərbaycan, fars, ərəb dilində yazmışdır. Üçüncü cavab doğru deyil. Çünki şairin lirik şeirlərində nakam aşiq obrazı görünür. 4-cü təklif doğrudur. Yəni biraz əvvəl söylədiyimiz kimi, qəssidələr divanına 90-a yaxın nümunə daxildir. Ancaq 5-ci cavab yanlıştır. Türk divanının əsasını qitələr yox, qəzəllər təşkil edir. Ona görə də doğru cavab 1, 2 və 4 variantıdır. Yəni B variantıdır. İndi də gələm Leyli və Məcnun poeması haqqında danışaq. Bildiyimiz kimi, Məhəmməd Füzuli yaradıcılığında zirvələrdən birini də məs bu poema təşkil edir. Məhəmməd Füzulidən qabaq Nizami Gəncəvi, Farsça Zəmir və Həqiqi Təbrizi isə ana dilində Leyli və Məcnun poeması yazıblar. Məhəmməd Füzuli əsərin yazılma tarixinin Sonda əbcəd hesabı ilə göstərmişdir. Tarixi nə düşdülər müvafiq 1 olmaqla ol 2 aşiq. Burada 2 aşiq ifadəsi əbcəd hesabı ilə 942 rəqəminə bərabərdir. Buna da 1 əlavə etdikdə 943 alınır. Bu da hicri tarixi ilə 1536 1500 37-ci il alınır. Leyli və Məcnun poeması Rum zərflərinin, yəni Türk Anadolu şair bilicilərinin xahişi ilə yazılmış sufi, ürfani məzmunludur. Osmanlı hökmədarı Sultan Süleyman Qanuniyə itaf edilmişdir. Klassik məsnəvi janrının qayda-qanunları üzrə yazılmışdır. Əsər qafiyəli nəsrlə olan dibatə ilə başlayır. Hadisələr təkliyə yolu ilə verilir. Nizaminin ədəbiyyata gətirdiyi Leyli və Məcnun həzəcində yazılmışdır. Müəllif qəhrəmanların psixoloji ovqatının ifadəsi üçün 24 qəzəldən 2 mürəbbədən poetik məqsədlər üçün 3 rübaydən 2 əsidədən istifadə etmişdir. Əsərin əvvəlində minacat, nət, mətiyyə verilir. Müəllif saqiyə müraciət edir və deyir ki, şeirin səviyyəsi söz bazarında aşağı düşmüşdür. Daha sonra isə əhvalatlar verilir. Cəmiyyət çində hörmətə olan varlı ərəb qəbilə başçısının övladı olmurdu. Nihayet nəzir niyazdan sonra onun bir oğlu olur. Adını Qeyis qoyurlar. Şair Qeyisin dilindən deyir. Ey cəfatsı dünya! Bildim qəmini, sənin ki çoxdur. Qəm çəkməyə bir hərf yoxdur. Gəldim ki, olam qəmin hərifi. Gəl təcrübə eylə, mən zəifəm. Məktəbə gedən Qeyis Leylini sevir. Lakin onların sevgisinə son qoyulur. Leyli və Məcrunu ayrılırlar. Anası Leyliyə nəsihət verir. Oğlan əcəb olmaz olsa aşiq. Aşiqli kişi qıza nə layiq. Leylini məktəbə getməyə qoymurlar. Leyli "Fələy ayırdı məni cəvrilə cananımdan" Həzər etməzmi əcəb? Nalə bir əfxanımdan qəzəlini söyləyir. Oğlunun Leylidən ayrılmayacağını görən Qeysin atası Leyligilə ətfiniyə gedir. Lakin qızın atası ona: "Məcnun deyə tənidər xəlaiq. Məcnuna mənim qızım nə layiq?" deyə cavab verir. Qeyz təbiətin qoynuna sığınır. Məcnun dəli adını alır. Nöfəl adlı bir igid Məcnun adını eşidib ona kömək etmək istəyir. Lakin buna nail ola bilmir. Leylinin İbn Salam adlı birinə ərədlər. Leyli ona cinlə bağlı əhvalat uydurur. Həsrətə dözməyən İbn Salam ölür. Leyli Məcnunla qarşılaşır. Məcnun onu rədd edir. Və Ləili anasına vəsiyyət edərək ölür. Zəit Ləilinin ölüm xəbərini Məcnuna çatdırır. Məcnun da Ləilinin məzarına gəlir və burada canını tapşırır. Onları bir qəbirdə dəfn edirlər. Bu əsərin qısa məzmunuydu. İndi isə gəlin əsərdəki bəzi obrazları qısa şəkildə təhlil edək. Məcnun Fizuli onun simasında şəxsiyyət azadlığı məsələsinə toxunmuşdur. Özünü qəribi aləm adlandıran məcnun dağ, qeyran, güvärçinlə söhbətləşir. Leyli canlılığına görə məcnundan geri qalmır. Dərdini ifadə etmək üçün 2 dəfə fürsət tapır. Ərəverləndə bir də İbn Salamın ölümündən sonra yə saxlamaq dəhanəsi ilə. Leyli əsərdə dəvə, çıraq, pərvanə, ay və səbayla söhbətləşir. İbn Salam zamanəsinin övladıdır. İki səbəb onun dünyasını dəyişməsinə səbəb olur. Neylinin uydurduğu cin ehvalatın və məcnunun qarışıqları Gəldik dəkkə. Əsərdə hadisələr bitdikdən sonra tamami suxən, yəni sözün tamamlanması cavabi məsələ başlıqlı hissələr verilir. Bu hissələrdə Füzulinin fələklə söhbətləşməsi təsvir olunmuşdur. Kəlim bu poemanın Nizami Gəncəvinin eyni adlı poemasından fərqli xüsusiyyətlərinə nəzər salaq. 1 Nizami'den de fergili olarak Fizuli eseri ana dilinde yazmıştır. 2. Fizuli'nin eserinde sufi görüşler üstünlük teşkil edir. Üç, Fizuli payamaya lirik parçalar dahil etmiştir. 4. Fizuli Mecnun'un ölümünü daha inandırıcı teklif etmiştir. Nizami'nin payamasında Mecnun öldükten sonra ve şeyvanlar bir yıl onun meydine heç kimi yaxın buraxmır. Lakin Füzulidə isə bu məqam daha inandırıcıdır. Gəl Ləili və Məcnun poeması ilə bağlı tələbə qəbulunun testlərindən birinin izahını verək. Test tapşırığı belədir. Məhəmməd Füzulinin Ləili və Məcnun poeması ilə bağlı səf fikrini göstərin. A. Əsərdə məsnəvi arasında Lirik növün müxtəlif janrlarından istifadə edilmişdir. B. Əsərin qafiyəli nəsrlə yazılmış müqəddiməsi vardır. C. Poeyamanın əvvəlində şairin oğlu Fəzliyə nəsihat verilmişdir. D. Əsərdə qoyulan əsas məsələ şəxsiyyət azadlığıdır və E. Poeyamanın giriş hissəsində həm Tanrıya həm də peyğambərə müraciət edilmişdir. Bildiyimiz kimi Leyli və Məcnun poemasına lirik növün janrları daxil edilmişdir. Əsərdə müqəddimə vardır. Qeysin timsalında müəllif şəxsiyyət azadlığa məsələsini qoymuşdur. Giriş hissədə klassik poemalarda olduğu kimi Tanrıya və peyğəmbərə müraciət vardır. Lakin Füzuli oğlu Fəzliyə nəsihəti poemanın əvvəlində yox, müstəqil əsər kimi vermişdir. Deməli, C cavabı yanlış cavabdır. Digər cavablar isə doğrudur.